Salyanda da müşavir olub. Müşavirədə bu rayonla yanaşı Neftçala və Biləsuva rayonlarından olan 300-ə yaxın pambıqçı fermer iştirak edib. Bildirilib ki, pambıqçılıq şirkətlərinin rəhbərləri ilə keçirilən görüşlər zamanı xam pambığın alış qiymətinin cari ildə ikinci dəfə 50 azayın və ümumilikdə 100 azayın artırılaraq xam pambığın hər tonuna görə birinci növ üçün 800, ikinci növ üçün 780, üçüncü növ üçün 740, dördüncü növ üçün isə 700 manat müəyyən edilməsi barədə razılıq əldə edilib. Xam pambığın alış qiymətinin qaldırılması cari ildə pambıq istehsalı ilə məşğul olan fermerlərin 30 milyon manata yaxın əlavə gəlir əldə etməsinə imkan verəcək. Müşavirədə digər çıxış edənlər 2022-ci ildə məhsul yığımı pambıqçılıqda istehsal prosesinə hazırlıq, dərman və texnika təminatı barədə fikirlərini bölüşüblər. Daha sonra iştirakçılar Salyan rayonunun Sarvan kəndində pambıq sahələrinə baxış keçirib, yerli fermerlərlə məhsul yığımına hazırlıq prosesini dəyərləndiriblər.